Çünki Azərbaycan hökuməti xalqı aldatmaqda artıq peşəkar olub. Baxın, 2011-ci ildə Ərəb baharı zamanı biz 2 aprel mitingi təyin etmişdik şəhərin mərkəzində. Yəqin bizə baxan adamların arasında həmin o mitinglərdə iştirak edən adamlar var idi. O zaman hökumət qorxuya düşmüşdü. O zaman o bir neçə aylıq korrupsiya, rüşvət fəhrizi saxladılar. Yadınıza düşdümü? Bax, həmin vaxtdan gedir söhbət. 8 il bundan qabaq. O zaman İlham Əliyev tapşırıq vermişdi ki, sənədsiz el arasında o kupçasız deyilən evlərin sənədləri verilsin. Aradan neçə il keçib? 8 il. 8 ildir deməli, cəmaatı bax-bax belə-belə-belə oynadırlar. Ələ salırlar. Bir neçə ildən bir yada salırlar İlham Əliyevin tapşırığını, hələ minnət qoyurlar və xeyli bundan öz aləmlərində PR aparırlar ki, İlham Əliyev belə bir tapşırıq verib. O necə dövlət başçısıdır ki, 8 il ərzində onun tapşırığı yerinə yetirilmir? Necə dövlət başçısıdır? Ya yerində deyil, ya da özü qurub bu oyunu. Amma mən əminəm ki, yerində onsuz da deyil, amma bu işi də özü qurub. Özü qurub bunu. Deməli, istəmirlər insanların oturduqları, yaşadıqları evin sənədi olsun. Bu da onlara təzyiq kimi istifadə edirlər və bu neçə illərdə vəziyyət gərginləşən kimi, bax, bu ilin yazında sizin miting ovqatınız artmışdı, yenə də yada düşdü. Sərəncam da verildi artıq bu dəfə. Yeri tikililərin sənədləşdirilməsi, bütün əvvəlki sənədsiz evlərin sənədləşdirilməsi, komissiyanın yaradılması, bir balaca bizim mübarizə ovqatımız aşağı indi, yaddan çıxartdılar.